Gözel Ağbaba. Əhliman baba, bu da Ağbaba. O da gözel bayrağımız. Ən arzuladığım günlerdi bunlar. Bu da heç də, bu da mənim ürəyim, Kəhər xanım. Gülə çiçəyə, düz Ağbabanın başında. Gülə çiçəyə bax. Azər. Azər, gün o gün olsun, sən də gələsən, am oğlu. Sən də buranın arzusundasın. Düz Ağbaba, Ağbabanın başındadır. Yox, çəkiliş eləyirəm, göndərişim. Day, Azər üçün dəsi o bu. Bayrağımız Azər, görürsən. Amma cavanlıq elədim, et düz çıxdım ora. Əhliman baba, sağ olsun. Gözəl yaylaqlarımız, görürsən gülü çiçəyi. Nə gözəl təbiətimiz var. Allah şəhidlərimizə rəhmət eləsin. Onların sayəsindədir. Elşənlər kimi oğlanların sayəsindədir. Fırlanıram ama fırlanmama. Bayraqdan aralaşmaq istəmirəm. Dayı, barmı onlar... Onların topu çatmaz biz atmağa. Nə kimi oğlanlarımız aradadır. Bu da çəkiliş eləyirəm. Ağbaba da qismət oldu. Başıma dolanır yenə o yerlər. Ay canım. Ağbaba qorğu yadıma düşdü. Ay, mənzərəsi gözə bax o qaran oğrun. Qaranat qorğu yadıma düşdü. Bax, bir də atları bax, belə çıxardıq dağa. Dur da kimi əylərdik bulağa. Sağ ol Ayday, sağ ol Ayday. Ne güzel, ne güzel. Akkaya. Dərə yurtu yuxarı çıxmışıq. Şuradan